Hesap edirəm ki, onlar indi yubiley tədbirlərinə hazırlaşırlar. Çünki bildiyiniz kimi Minsk qrupu 92-ci ildə yaradılmışdır və bu il o 30 illiyidir. Yəqin ki, o tədbirlərin hazırlanması onları məşğul edir. Amma əgər bu zarafatları kənara qoysaq, hesab edirəm ki, onlar özləri üçün bir gündəlik formalaşdırmalıdırlar. Bu bizim işimiz deyil. Halbuki mənim təsəvvürüm var ki, nə ilə onlar məşğul olmalıdırlar və nə ilə məşğul olmamalıdırlar. Və nə ilə məşğul olmamalıdırlar, mən deyə bilərəm. Dağlı Qarabağ münaqişəsi ilə onlar məşğul olmamalıdırlar, çünki bu münaqişə həll olunub. Və biz onların yerinə bu məsələni həll etdik. Və onların belə də görünməməsinin səbəbi də hesab edirəm ki, bundan qaynaqlanır. Çünki onlar bu yeni reallığı qəbul etməlidirlər. Nə qədər onlar üçün çətin olsa da, bilməlidirlər ki, onlar bundan sonra Qarabağ məsələsi ilə məşğul olmayacaqlar. Çünki bunu biz imkan verməyəcəyik. Biz bu münaqişənin bir tərəfi idik. Əgər bir tərəf deyir ki, bu münaqişə həll olunub, deməli, burada vasitəçiliyə yer qalmır. Və bizim mövqeyimiz onlara çatdırılıbdır. Nə ilə məşğul olacaqlar? Yəqin ki, özləri fikirləşməlidirlər. Bildiyimə görə, indi həm sədrlər arasında da əvvəlki dövrlərdəki kimi birlik yoxdur. Mənim mülahizələrim buna deməli, dəlalət edir. Həm bu ölkələr arasındakı münasibətlər çox gərginləşib son vaxtlar xüsusilə. Eyni zamanda keçmiş münaqişə ilə bağlı və indiki vəziyyətlə bağlı onların fərqli fikirləri var. Məncə, onlar öz aralarında bir razılığa gələ bilmirlər. Hər halda onların fəaliyyəti belə aşağı səviyyədə olması bizi qətiyyən narahat eləmir. Bəlkə də əksinə, indi 30 il böyük iş stajıdır prinsipcə. Pensiya ərəfəsindədirlər. Ona görə onlara can sağlığı, uzun ömür can sağlığı arzulayıram.